Arif. Anne sen ne yapıyorsun ki söyle dedim. Kızdırma kapağı 38 yanından düşmüyor. Beni kabağına koy bağlayan lazımdı. Bala ne çabaktı fikirleşirem ki. Sana bir kız tapım, seni evlendireyim. Sana arvatlık eylesin. Herden birden kanacağı çatsa bana da kulluk eylesin o canım. Hikaye çözün şu dedim. Ele başına dönüm. O fikrine ne kaldır beni. Kaldırım. Ele bu fikrinden yerimde kurcalaklandım. Gördüm yok, hey başına dönüm, yatabilmirem. Baktım ki saat, olardı gece saat 2-3 arası. Yok hey, ilan vuran yattı, ben yatmadım. Durdum dedim ki, çıkın prospekte biraz hava alın. Hem de yolda yolağa da bir geçek kız görsem, onu sana alım. He, böyle prospekti gezdim. Gördüm yok ev, bu ev. Bir de baktım ki, gece saat 4-5 işleyipti. Sere yakın, prospekte bir tane inli cinli kalmayıptı. Kayıttım eve. Ele o prospekte de beni soyuq aldı. Ay ana başına dönüm. Mənə gecələr gəlin kimi prospektdən qız axtarmağı dayandır. Hay. Deyirəm ki, sənə qulluq lazım deyil. Narahat olma. Bugün sənə qulluq eləyən tapıb gətirəcəm. Ə, yaxşı. Bu həyatda qohum oldu biz bir zaman. İllər öptü həyat bizi ayrı saldı yama. Yaşayırdı gömrümüzü biz nikara. Aynı evde yan insanların birbirine demeye hoş sözümüz yok. Birbirini görmeye hiç gözümüz yok hatta. Bu evde bir yaşamada yüzümüz yok. Aynı evde yan insanların dünya, fani dünya. O günlerden teyze hatireler kaldı bize. Onlar unutulmaz ne kadar ki biz varız. Metalet! İş beni de yüzünü almıyor. O yazsın sert danışacağım, böyle azı danışacağım. Koy görsün ki ben ne kadar sert adamım. Sözümün keseri var. Diyeceğim ki de anama kulluk eyle. Anama kulluk eylemek senin ahırıncı şansındır benimle barışmak için. Özür sözümü sert diyeceğim. Ki ne kadar sert olsa sözünün keseri o kadar çok olur. Tatlam şamram bana uygun bari. Bir sert konuşmak lazım de. Bir de şikali babam. Kılıncı var idi, kalkanı var idi. Öyle geyimi Sabit Ali giyinirdi. Diğer ağzının sözü ölüydü. Ölü kapaz altında, arvat kapazında yaşadım bu şikali dünyada sen. Yakışı oldu, senden örnek götürdüm. Sağ okşama olmaz. Bir de nafa sonuna danışığına bak. Karnını montajla yığıştırdık. Yaşadın lan ha. Metiş! Ay Metiş! Canım ağır Metiş. Metalet, serden sen çağır bura. Metalet, ne olur? Ben deyende ki Metanet düş aşağı, düş aşağı bugün nasıl da Metanet demeyeceğim. Mee deyen kimi düş, dişi gözle var, çattı, bak deyirem, mee! Ne oldu be de, ne emel işler ha, benim kızımın üstüne diyorsan boynuzların güç için ha. Sanırsan senin boynuzumu kırarım ha, kudurmuş sana. Bir de getirdim, ben kalamıyorum, ben sana çoğunu taşla çarpın, sen bir şey kalın. Ama! Kata kalın, bak dur. Yok sen. Mama. Ay canım ha. Ana bunu ye kızdırmanı sağsın. Ne daha zor hele. Dondurma. Az ben burada kızdırmadan yanırım. Sen de bana dondurma getirmişsin. Ay mama. Demedin kızdırmam düşmür.
Dondurma qəşək soyuqdur da. Soyuq soyuq ye ki, qızdırmanı tez salsın. Görməmsən bir yer yananda su tökürlər. Az ondan sonra get bana isti sop gətir. Ali. Hadi. Ay anasının gəlin gətirdisin də. Gəlin maşının qabağını kəsib şirinlik istəyə. Sənin fikrin nədir? Mandarinləri soyub yedizdirirsən mənə, hə? De görüm, qızıma nə demək istəyirsən? Tali. Hadi. Sən də yedə mandarindən. Yox, Həmət, bəx, Zənişan anam mandarin atanda ikisini, üçünü diri-diri olmuşam. Ona görə bir də qabıqlıdır deyil. Subtropik meyvələrin qabıqlı yiyəndə mənim mədəmdə joqa verir. Ona görə çox sağ teşəkkür edirəm. Üstünə sağlıq. Anam yaman xəstələnib. Gəldim mənə, düşdüm Mətişin ayağına, yalvar yapışırdım ki, gedə yanıma qulluq eləsin. Ona görə, elə deyəcəm söz budur. Pərk olsun, bura bax. Mətiş gəlin gəlməzdən öncə, mən onun qulağına pıçıldadım ki, Mətiş bala, gəlin getdiyin evdə birinci gün qaynanana qulluq eləsən, ömürlüyü o evdə qulluqçu olacaqsan. Dedim, demədim. Dedim. İndi boşanmışsınız. Deyirsən ki, gedib anan qulluğunda dursun. Ər arvad olanda getmədi, durmadı, indi geçsin. Sən başın işləyir. Yox, mənim başım tam rahat işləmir, amma mən sizin danışınıza qulasam, doğrudan mən baxıram elə bizim ailəmizin dağılmağında sizin müstəsna xidmətiniz olubdur. Çox sağ olun, Zərişan xala. Sizi belə, nə deyilir, cövhər yaşayasınız. O idman insan cövhəri daha, elə idman yaşayasınız, cövhər yaşayasınız. Gəlmisən, Acərə xala, yüzünü görək, nə yaxşı gəlmisən. Mən gəlməmişəm, ay Sevda, sən gəlmisən, xoş gəlmisən. Səndən nə əcəb buralara təşrif buyurmusən, ay Sevda. Ceyran xala, subaylarınızdan görəsiniz. Çox sağ ol. Siz də sağ olun, mamam xəstələnibdi, gəlmişəm ona su paparam. Vay, bəsdi xəstələnibdi. Can, ay bəsdi, can. Az təkib elə, bəsdi xəstələnsin, pastelə düşsün, xəstə xalanara düşsün. Mən bax bu əllərimlə özüm ona qazan-qazan suplar daşıyaram. Ay Sevda, tanıyırsan da məni. Nərgiz, Nara! Zərnişan xala, gəlin qulluq eləyim, siz gedin qadınım, yol üstəsiz. Bu geçseydi, Mətişi qabağıma salıb aparardım, anama qurulluq edərdi. Mətiş anı arzursun, heç özüm anama başlayamıram. Oradan gəldi, çəkdim, oxuşadım da şixəliyə. Mətiş, mən gedirəm, məhəbbətin ailəvi rəqs məktəbinə yazılmışam. Nə yaxşı, Azər Nişan xala. Bilmirsən, anon toyuna hazırlaşıram da. Bura bax, uzunun səsi sənin üstübə. Bir oktava yüksəlsə, məni yığırsan WhatsApp, görüntülü ya. Gələrəm, bunun payını verərəm. Üçdüm, mət. Şeydir, buyur güzəl çıxar, gedin. Səfər salamat, nə qəşədə şubası var. Eşdirsən, mət. Ağlıqı başqa yığırsan, düş qabaqma, gedək anama qulluq elə. Mənim dəli beynimi oynatma. Çatdım ki, bəzəllə ol. Düz olaq. Əz yadımdan çıxmışdı. Bunu qaç suya, ver mənə, orada içəcəyəm arıqlama dərmanıdır. Yaxşı bu deyək. Xaş. Bura bax, hülqumunda deyəsən sözün qaldı axı, səsin küçüyə gəlirdi. Hülqum? Ya, mən hülqumda söz saxlayam mı? Hülqumun yoxdur axı. Hə, mən bir az özüm aslı deyil. Mətiş, bir az əllə ol, mama gezişir. Hazırladın, dücət ver geçsin. Nətərsən, nə qəşək şubam var. Hə, qəşək, get. Arxan. Sağ ol, sən şəxələ. Gətir, Nərgiz. Bezdirdiniz, ey məni. Bir port sup var.
Onu da sevdə verim, anasını aparsın. Bəs burada müştəri də sürprizdir axı. Buna da verməsəm donquldanacaqdır. Nərgiz xala, sən narahat olmay, sən müştərilər yolasan. Onsuz da mamam xəstədi, pasteldi uzanım. Sən müştərilərlə məşğul ol. Sağ ol, ay Sevda. Maladeş sənə. Sən ki, o pasteldə yatan xəstə ananı yox. Bizim müştərini fikirlərsən. Səni büyüdən anıya. Maladeş Sevda. Otur, otur gəl. Nərgiz, o su verir müştəriyə. Mən bu dəqiqə Sevdanın beynin raket kimi doldurub yolluyuram onu mətcin üstünə ki, niyə onun anasına su pişirmir? Həni, mənim nəyimə lazım deyil. Gəh deyir, su verir ora, gəh deyir bura. Bircə bu restoran bağlasıydı, mənim də canım qutarardı sizin üzünüzdən. Harada qalmışdın ha? Həh, mətiş, sanırsa yaxşı bilsən ki, mən para bir şeyim. Sənə deyəndə düş qabağıma ki, yanama qulluq edir. Düş qabağıma dələyəm. Mətiş. Hə? Yadımdan çıxmışsaz, bunu bir kloka qoy da. Canan, ama can, bu dəqiqə. Sən niyə bu kandara sərilən xoş gəlmişsiz palazı kimi biçib qalmışsan qapıda? Nə olub əldən düşmüşsən? Yox, mən bu bitkilərə yaxın dururam ki, oksigen alım. Biraz oksigen çatışmamazlığı var başımda. Sən nə üçün oksigenin çatıb ki? Mama, buyur. Yaxşı, salamatçılıq. Hə, yaxşı. Dedim də. Get, əbədi get, get. Əbədi amın bəsdi geçsin, anan geçsin əbədi. Mən nə səndən çəkinirəm, nə də sənin anasən. Salam, Deli. Salam, Talib. Nə olub? Başın qapı arasında qalıb. Gəl. Yaxşıdır. Bəsdir biraz. 2 dəqiqə perikor. 2 dəqiqə perikor. Ay Xədicə, Xədicə, gülür sənin cəhidə. Zərinəxım gəldiniz. Hə. Xoş gəldiniz. Sağ ol. İlk öncə sizi salamlayıram. Unutmayaq ki, siz bir aləvi rəqs məktəbindəsiniz. Və sizə bir-iki dənə şərtlərim olacaq. Qızım, sən deyişir, çünki sənə də aiddir. Əsas Zərinəxım sizə. 2 şərtim olacaq. Bir. Odur ki, yaşından asılı olmayaraq, məhəbbətə məhəbbət müəllim deyəcəksiniz. Sənə anam birinci dəfə çimizdirəndə, mən tutmuşam, utanmırsan. İndi mən sənə müəllim deməliyəm. Zərincan, ana söhbətini burada eləməyək. Ana söhbətin yeri yoxdur, bura mırımıdır. İkinci şərtim odur ki, ay, nə bilim, mənim nişanlım icazə vermir əlini vurmağa mən belimə. Ay, nə bilim, nişanlım gəlsin burada, gözləsin, baxsın biz necə rəqs edirik. Ay, nə bilim, nişanlım belə nişan... O söhbətlər olmasın. Bura bax, çayı hoppanmadan hop demə. Bilmək olmaz, bəlkə elə bir qismət çıxar, qısqanmaz. Dərsimi keç. Yaxş. Yığılışın, qızlar, qaydın, qaydın yerinizə, tez. Qaydın. Nə əsas şərtimi deyirəm? Nə o, aylıq pul məsələsi də üzərində, yaxşı? Sənə də aiddir, yaxşı aylıq pul. Getdik. Elədiyimi elə. Anam xəstədir, o gəlib bu dəqiqə mənim anama qulluq eləsə, anamın gözündə qalxar və biz barışarıqdan başa salınan o mətiş. Xahiş eləm səndən, qadan alın. Yaxşı, Tali. Mən mətişdən danışaram. Sən necə istəyirsən, elə deyiləyərəm. Başa düşürsən də sən məni. Mən istəyirəm ki, səni xoşbəxt edeyim. Deliya! Bədəlimdən cəriyan keçdi, qulağımı düşdə kimi biz-bizdə gəqin şapırlıydı. Qoşa fəziyə salıb məni qurdacaq sən bir kim. Çək. Yüz faiz bu maltiyor işləyəm əvvəllər. Olmur, belə şey olmur, əh.
Ay kız, herçendi mamam koymur gitmeye. Ama ki yazık bəsdi xəstələnib, qızdırmadan yanır. Gedim ona bir baş çekim gəlim də. Ay kız, sənin ağlın başına hələ gəlməyib. Yenə şərxataya düşmək istəyirsən. Yadından çıxıb, məhkəmədə boşananda bəsdi demədi ki, mən gəldim hamamda mənim çimizdirəndə qaynar suyla belimi yandırdı. Həmən qaynana bəsdi də. Yadından çıxıb. Deyilə, nə vaxt idi onu? Mənim hiç yadıma gəlmir. Yadıma gəlməz də. Necə yadında qalsın ki? Sən məhkəmədə o qədər əsəbiydin ki, Taliyyə başına stol tullamaqla məşğul idin. O qədər əsəbiydin yəni. Necə qalsın sən belə şeylər yadında? Ey, yazıq Mətiş. Neysə, mən gedim. Nə oldu haydi Elia? Alınma, siz girin özüm danışım da Mətişdim. Mən danışım. Lazım deyil Taliyyə, lazım deyil. Hə. Mənim bu rəfiqəm çox qansız adamıymış. Hə. Mən bunu tanımamışammış. Nə, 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 başa düşmürəm, nə söhbətdir ki? Deyir ki, güya bəhsdə anamız... Anamız? Hə də, indi anam düşür də o mənim də. Hə, nəysə, güya Mətiş bəhsdə anamızı çimizdirəndə bunun belini yandırmaq istəyib. Əşi, belə bir söhbət olmayıb, axı, biz də orada olmuşuq. Olub belə bir şey? Yox, açıq, mən məhkədə biraz başım qarışıqdım, Mətiş sozad atırdım, ama onu tuturdum. Belə bir plan var idi anamla ki, məhkəmədə bir şərxata, bir şov yaradı. Onda ehtiyac olmadıq, ama hakim da bizi boşadı ona görə. Heç nə olmaz. Ehtiyac yoxdur Mətiş Əzada. Gəl gedək, anamıza mən özüm qulluq edəcəm. Anamız elə? Hə, anamız. Biz əvvəldən görmüşük ki, qaynana xəstələnəndə ona gəlin qulluq eləyər, ya da qızı qulluq eləyər. Ay bala, sən niyə ananı bax bu restoran supuna möhtac eləyirsən, hə? Ceyran xala, o sözü mənə deməyin, o sözü Mətişə deyin. Mən onsuz da bu qulağımdan alıb, o qulağımdan ötürəcəm. Gəlsin qulluq eləsin də. Ay bala, hansı gəlin onu boşatdıran qaynanıya gəlib qulluq eləyər, hə? Hansı gəlin eləyər? Bax, ay Ceyran xala, Mətiş bizim evdə olanda başa düşürdük ki, gəlindir. Qaynanı ya, qulluq eləmirdi. Ay, sağ ol. Eləmi? Hə. İndi Mətiş, mənim qardaşım Talehdən boşanıb çıxıb gedib. İndi Mətiş yad qızıdır. Gəlsin qulluq eləsin də arvada. Ay, sağ ol, sevda. Ay, sağ ol, düppədüz dedim. Bax, axır ki, mən deyənə gəldin. Qulaq as mənə, sonra da deyirlər ki, sevdanı başa salmaq çətindir. Bax, bu sözləri dedin, ey mənə. Bunların hamısını get Mətişin üzünə dinin, sevda. Nəyi? Çay verəcəm, elə yeməklər hazırlayacam ki, elə səni sağaldacam ki, axşam oğlumun toyunda oynayacaqsan. Sali. Hacı. Sali. Buradayım, ayana, buradayım, qadan alım, ayana, bax buradayım, bax burada. Hacı. Gəlin kimdir? Gəlinimdir. Ha, yox, nə gəlin? Deyil yad, ayana, gəlin nədir? Demir ki, bu dəqiqə onu narat eləmək olmaz. Bax, Şahinə, gəlinin də, Ayana, gəlinindir. Ooo, ağrı getdi, elə bir şey gəldi, enerji al. Ooo! Bu hərəkətdən sonra mahnın sağlığını diqqətlə dinləyin. Jennifer-ə hamımız biri də bax belə ortaya gətiririk. Yəni, rəqsin mənası odur ki, Jennifer ortaya gəlir. Hamımız bir yerdə Jennifer-i qaldırıq belə göyə. Yaxşı, indi siz mənə deyin görüm, Jennifer kim ola bilər? Çünki bu rəqsin əsas məqsədi elə Jennifer-i göyə qaldırmaqdır. Bək elə Jennifer-imiz siz olasınız. Başa çüdük ki, Jennifer-də mənim figuram paçdi uyğun gəlir. Sən bığlı saqqalı Jennifer görmüsən. Başqa adam seçməli görür, Jennifer kim ola bilər aramızda? Zərinə qala bir nə fikir verir, bir nə fikir söylə. Ağa, bir çəksən.
Dəqiqə dağ bir şey demə mənə. Deyim də. De. Deməli başına dönmə. Bununla ikinci dəfədir mən. Ağır xəstələnib pastelə düşürəm. Bəs birinci dəfə nə vaxt xəstələnmişsiniz? Başına dönmə. O vaxt Talehin dədəsi məni atdı. Getdi Spartakın bahisi ilə evləndi, onu da götürdü, apardı Türkiyədə balayında dincəlməyə. Yaxşı, yaxşı, yaxşı. Ayana, yaxşı, qadan alım, qadan alım, ayana, yaxşı, saçlar. Nə qadan alım, Mən də hər gün fikirdən başladım konyak içməyə. Ha, yox, deyil ya, bu anam konyak içən deyil. Bu Mədinə var idi bunun rəfiqəsi, o bunu konyaka qoşaqlara, ətrafı elə bir sağlam adamlar deyildi o vaxt anamın ətrafı. Konyakdan içdim, içdim, içdim. Konyak mənim qara ciyərimə pis təsir elədi. Nə yaxşı Spartak var idi. Gəldi Spartak mənim yanıma, mənim inanırsam dəqiqə belə tək buraxmadı. Hər dəqiqə mənim yanımda oldu, məni götürdü, apardı bağ evinə. Gördü vəziyyətim günü gündən pisləşir, getdi mənim yanıma. Bir həkim gətirdi, cavan oğlan. O bax, mən zarafatlarımdan qalmırdım. Doktora qayıtdım, dedim ki, doktor, heç sənin kimi cavan oğlanın yanında mən ölmək istəmirəm. Ay, Tali. Nə? Bu təhminə və zavrdakı təhminə sən anonaymış. Ay, qız, yox, sən qadının qızdırması var. Dünən deyil, kəmirdə yedəndə rəssam mənim şəhərim səni getdik, Azbergədə edik. Hələ sıran üçün qızdırması qalxanda o... Xadı baba qırqıldırın şəlalə sənəsini danışır. Yaxşı, artıq Spartak var. Gör, gecədə yataq otağını yatsıraq, hərrərək, qızdırma sıxdı. Yaxşı, ayana, qadan alın. Təzə almışam pençomanı. Mənim anam yeyinməsin, bunu kim yeyin? Anam, anam. Spartak var, gəl, gəl qadan al. Gəl, gəl, mənim qoluma. Ay, Məhsin, ətər sənin nə var, nə yox? Yaxşı günlə gəlim, çoxdan da səni görmürəm. Gəl, bir səni qızaqlayım ölüm. Nə dərsən? Yaxşı, yaxşı. Nə yaxşı gəldin, gəl, gəl. Nə bilim, elə darıxdım. Gəl, deyirəm bir dəmə fişək. Hə, cavab, cavab. Necə sən? Bura bax, az, ifritə. Mənim anam sanəpis deyilir, ha? Məhkəmədə bir heylə pul verdi, səni talihdən boşaltdırdı, aburnununla gəlsin. Adam haqqı da var, hə? O boyda arvad əziyyət çəkib, səni boşaltdırıb. Buydu yaxşılığı, arvad ömrək, pastelə düşüb, xəstədir, yataqdadır. Niyə gəlib mənim qardaşımın anasına qulluq eləmədin, anan kör? Sevda, bir dəqiqə diyan. Dayandım, dey. Başa düşmürəmə nə deyirsən, durduğum yerdə əsəbləşdirdiyə məni, aa. Kimsən əsəbləşdirdi, Amətir? Bəri bax, sən hər yoldan keçənə fikir vermək, sabir sözləndə cəmadi, gedim onun cavabını verim. Sevda, sən gəh belə darsa, gəh belə, mən heç də başa düşmürəm. Gözlə əynimi, geyinim, gedək mamana deyək. Yaxşı, Amətir, gözləyirəm. Bıra gəl, işim var sən. Söz deyim. Nə, adı boy? Buyur. Bıra bax. Deyirəm, bu Dilşad dingilişdir. Kən elə Jennifer Lopez olsun. Ay Zərinə xanım, ay Zərinə xanım. Bu Dilşadı qaldırmaq üçün azı bir dənə avtokar lazımdır. Ona görə mən bir mırımı məktəbinin bədii rəhbəri kimi belə qərara gəldim. Həm bizim ağbirçəyimiz kimi... Bəsdir də ağbirçəy. Yəni, bax, həm... Başımızın tacı kimi, həm buranın iştirakçısı kimi elə Jennifer Lopez siz olasınız. Nə? Əllərdə sizi qalır. Hə. Hə? Jennifer Lopez sənin qeynanın bəstidir bu bir. Hə, haydi. İkincisi, belə çiyinlərdə geçsin məni istəməyənlər. Ay, Zərincan xalı, mən onu demirəm. Bir o qalır bir də. Biri qalmışdı ki, mən çiyinlərə qalxım bu mırmırda. Ha, mən onu deyəm, yaxşı, yaxşı, gəl, eləmirik, yaxşı. Üzülün, görün bura, başımı xarab edək. Aylığı vermişsiniz siz, Zərincanam, aylığı vermişsiniz. Gəldiyim birinci dəfədir ki.
Parmaqlarım o, parmaqlarım göynüyüm. Bəs dana, icazə ver ayaqlar buyum. Başına dönüm, bax sənin elə bu sözün bana bəsdir. İndiki zamanədə qadan alım. Hansı gəlin qaynan ayağı yiyor? Ay. Yox, ey, bəs dana. Məni nənəm böyüdüb deyə, mən biraz köhnə fikirli adamlardanam. Az sənin başına, az sənin qadan alım. Talih. Acan. Ged o aşağıdakı otaqda şkafın içində nişan üzüyü var. Ged o taxu gəlinimizin barmağını. Hayvama gəlinimizden fikir vermeye çalıştı. Kızdırması var anamın ona göre nişan üzüyü gəlinimiz var. Böyle söyledi, böyle fikir aynı yok. Talih. Aç. Sen hiç narahat olma. Ben kızdırması hep bu dəqiqəcə ölçmüşəm, düşübdü. Geç, yer git getir. İndi ona səbəşdirmək olmaz. Geç. Ne oldu bay Talih? Ay Sevda, haradasan anam beni nişanlıyız. Bak, ne yaxşı, təbrik edirəm. Çok sağ ol, çok sağ ol. Ay Nətiş, gel. Nətiş, geldim. Tez gel. Ne oldu? Nətiş. Nətiş. Nətiş, gözün aydın, ayağın yüngül oldu. Mamam Talih'i nişanlıyır. Talih. Yaxşı, ya, bak, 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 musiqinin bu momentində, bak, yaxınlaşırıq, indi Jennifer Lopez'ı kaldırıq göğe. Çiğini bize kaldırıq. Yaxınlaşın kızlar, yaxında kömək eləyin ki, ben de buradan kaldıracağım, yaxşı? Da, biraz ehtiyatlı ol, benim belimin mili var, ehtiyatlı ol, bak, kaldırıq. Bak, getdik, bak, hazır olun. Hey, ay, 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 götür, kayapar, ay, öldüm, ay, kayaparsasın, götür lan buradan. Ana, ana, belimin mili kırıldı, belimin mili kırıldı, ben neden eleyim ha? Azar nişakalı dedim. Dedim sen Jennifer Lopez ol da. Şimdi gel ben belimi milli düzelt. Oy, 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 kömeğini. Yat, yat, yat. Aa, zarnı şakala. Ne var ya ben? Oy, Rex Mehtap'ın saklayın bugün. Oy, oy. Talih, başa düşmedi mi? Anan sen kimden nişanlıyır yine? Ne olup yine? Başa sal mən. Bir dakika, sen Sevda sözünden nişanlamak, her şeyden neyin alsın? Söhbət de Sevda, yorgun adamdır deyin. Zerce kala. İnanmam. Sen ki, benim belim eylen, milim qaçan momentin, beni taksiye mindirdin, getirdin ha. O andan sonra oldun sen mənim büyük kardeşler, starship burad. Zerce kala, buyur sen ki. Yaşşşş. Sen benim evime hoş geldin, ki zerce kala, ki. Adı sen. Buyur. Ay mama. Zəhrimar mama, az məndən olub mən oxşamaya. Az mən sənə demədim bura gəlmə, hə? Gəlmisən bəstiyə qulluq eləməyə. Az səni qınamıram. Körpəlikdə, nəsildə adam qalmadı südün içdün, hə? İndi mənim sözüm sənə kar eləməyə. Ay mama, yox. Az sənə demədim bura gəlmə, az saçlayım səni. Yığılışıblar ya yenə mənim evimə. Mama, dedi ki xəstədir. Ay mama, mən neyinim, bu da da. Mən evdə gəlmişəm, deyir ki nişanlayırlar bunu. Cəhənnəmə nişanlayırlar, qara da qara. Ay mama. Bu Mətişin səsi deyil. Ay yazıqsan. Ay fağır canım. Gəldi burada çıxdı. Ay, bu kız imkan vermir de mən xoşbəxt olum da. Ay sakin. Kül kimizi taxt edir deyə. Mən elə fağır adamım. Sakit dinməz adamım. Yazıq adamım. Heç kimə bir pisi eləməmişim. Gəlin qulluğu görməmişim. İndi görsəm görəcəm, görməsəm də görməyəcəm. Talih, neyini rəcəb edir sənə? Bu evi yerə soxuma, sən burada ne işin var? Zərişə xalan yola sal, gelsin. Ged, ged, ged. Zərişə xalan yola sal, əsəbləşmə, Zərişə xala qadana. Gör kim yola salır mənim. Yahır, sən Allah da mərbətli yola salır. Lişli danışma, sən doğru axı. Başım var, pislik qara bak. Ay, ay, otağında ne yapsın? Anam, sən? Divan daha güzel. Ay, yavaş, buraya, buraya, bak, belə dur, səmtinə dur. Ay, yavaş, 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 yava
Bu olsan burada yat da. Mehmet, divan daha rahatı başka demek. Milin daha. Divan rahatı ne de kişi? Ağlın özüne gitmez ki sen divanlarda yatsan. Mehmet kalkotkadan çıkandan bu spalli kravatlarda da. Şey, yan bir dakika, diyan bir dakika. Kağa dur. Mehmet, ben sana kömek eliyerim. Gel sen yat oğlu kalk bakalım. Milim ayılıp, ben milim ayılıp ona göre. Gel, muğayet ol. Ah, ya, diyan sen, diyan hele. Bir de beni kesemeyeyim, dur gözüm. Ah, yavaş. Yavaş, yazık ne güne kalır. Gide. Gel yukarı. Aa gördü, dek gördü. Ben hiç görmüyüm ben, ben görmüyüm. Tali! Aa gördü, gördü. Tali, tuvalet buna gönlümün sesini çıktı. Buna gönlüm. Ha, burada sağ ol. Görüm. İğne düşüp yere. Durma. Allah Tali. Ay, hadi Tali yüreğim patladı. Gözüme bak, gözüme bak. Deli ya. Sen böyle rəfiqəsən, hə? Deməli, sen beni gelip bəsti xalaya qulluq eləməyə qoymadın ki. Bəli. Sen deyən. Qoymadın ki, özün gələsən, ona qulluq eləyəsən, onun gözünə girəsən, sonra Talih ilə nişanlanasan. Ay, sənin qadın. Belə rəfiqəsən, hə? Sus, dedim. Talih. Hə? Talih bu nə deyir? Nə deyir qadınam? Olan deyir da. Başqa variant hə. Var. Oynursa. Variant. Hə, bəli. Variant göstərim sənə. Bu variantı. Ağam ben var ya tıddın sonra burada. Hadi vursa. Çıkal babam gibi kafası altı olmuşum iyi ben. Sen bana demedin ki. Ay değil ya. Anam hastadır gözünü açabilmir. Hiç de görebilmir. Ayağı kalkabilmir. Ne olar? Gel Mehtiş'in yerine kulluq elə. Qoy da bilsin ki Mehtiş'dir. Biz de barışaq. Ben buradan bura gəlim senin anavın ayağını yum. Ona kulluq eləyim. Çay verim, yemək verim. Sonra sen de Mehtiş'i getir bura. Buradan bura mən onunla düşmən elə. Hə? Budur mənim yaxşılığım. Mühteşem çıxışı, yani bu cür çıxışın sonluğu, məntiqin sonluğu. Bak, burada işte yani şabalak, buyur. Bu çıxışlar... Yaxşı, əla, gedə bilərsiniz, çok sağ olun. Ayıb olsun sənə, Tanrı. Mənə ayıb olsun. Mənə, yox, günahın olsun, mənə dedim. Gəl, gəl. Gəl, gəl, səhvət olmasa, drangrətini götür, get. Cobu dəli var imiş, hə. Ağzıma dod geldi, yani. Aa, Talih. Ulan bu şey çıkmadı mı ya? Sen buraya nişanlanmaya gelmişsin ha? Deyle nişanlanmak ha? Sen onu yaddan çıkartma ki. Deyle ne? Nişanlanmak isteyen oğlanlar var. Başa işte. Ben biraz yukarı kalkabilirim. Eğil aşağı. Milim eğilip. Eğil aşağı ise alttan yukarı bir şapalak vururum. Yaşı ben bak, bir dakika söz veririm. Sana dedim bu divanda uzan. Sen ne kasıp kalktın yukarı başını ödün? Başa çıkmış ha? Sen ben dedim ki... Mertişe kalktın, sizi bile çıktı her şeyim. Hoş gün geldi mi? Ben dedim bu məhəbbətin səsi deyilmi? Pantat, pantat. Bütün gün kürəyi üstündə özümü yıx pastelə. Plan qur. Məhəbbət də gəlsin sənin planını zay eləsin. Elə haqq edir, haqq edir Talih sana. Sən bilin əlifdir. Mən, belə vuramırsan məni? Yox, da derəm aşağı. Bir at sana, bir at sana, bəri gəl. Bilin əlif. Nətər dursam sana rahat olar məhəbbət. Sən elə bir, biraz belə, səntimə dur da. Mən bir anda belə vuracam. Nətərdir məhəbbət, xoşuna gəldi. Sağ ol, Etari. Sen kardeşsin. Bak, gör ne kadar milim. Bu taraftan bir tane vurdun, bas eledim. Yok, yok, böyle. Bir tane de kaş eledim. Ne olursa olma, böyle durma sen. Sağ, sol. Ne tarz mı aldın? Bir yol, ne olur? Ne olur, bir daha vurdun. Bas, da indi. Sallakladım, kralına kim alacak? Sallakladım, kralına kim alacak? Bu mafrak şeydi, mis... Böyle mil, gölü kış. Neferdi? Durdum dedim çıkın prospekte. Prospekte bir tane inli cinli kalmayıptı. PPK zat düşman da oldu. Ne? PPK zat düşman da oldu. Ale. Hadi. Hadi sana ayar. Ale. Hadi sana. Buradayım. Hala buradayım. Ay. Gel Sevda, gel, hoş geldin. Gel, indi gel lan, hediyen gel. Necəsən? Sağ ol. Burap. Can, can. Çoxdan beş səni görmürəm. Mən də səni. Necəsən? Bura bax az, ifritə.
Bu yada yaxşılığa anan kör. Ay. Ay, göz önüne gelsin. Bir dakika diyan. Dayandım. Böyle getiririk. Orada ya. Onu hamımız bilir de kaldırırız göğe. Aydındır. Öyle bildim bir ağlayırız. Ta, biraz ehtiyatlı ol, benim belimin mili var, ehtiyatlı ol, ben kaldırırız. Bak getirdik, bak hazır olun. Hey, ay, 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 ana, ay. Sana anon birinci defa çimizdirende, ben tutmuşam ey, utanmırsan, indi ben sana müəllim deməliyəm. Yaş, ana söhbətini burada eləməyəm. Yaxşı. Pis elədin. Əla, əla. Mən də gedim öz yataq otağımda rahat olmayayım. Bir dəqiqə daha, nə yataq otağı nə? Düzəm, bir dəqiqə qalın, bir dəqiqə qalın. Ana, qaç sən. Ana, ana, qaç sən. Babamda düşsün. Ay, sağ ol. Aferin var ya, tıklı sonra buradan şampaşım. Benim bile Allah'ta kalmış ağam. Ha, vurdum ha. Oo, bu elektrik alırım ben, sana çok elektrik alırım. Kalırım, koşan fazlaya salmışsan ben. Sen mantıyor zaten işlemişsen evveller. Ha, yaxşı, yaxşı. Yaxşı, salamatçılık. Ha, yaxşı. Dedim, dersin. Ha, yaxşı. Narahat olun. Ebedi anon geçsin, bəsli alın. Kendine daha güzel bir şey.